salam. Yenə qaçıram. Bu bir nə olacaq? Kollekumlar həftəsi. Bu kollekumlar ayı olacaq. Ona görə də kollekumlar imtahanları videosu, vlogu nədirsə onunla. İmtahanımız bugün. Bugün 6-cı gündür. Əslində dərs yoxdur amma iş günü dəyişdi. Ona görə 6-cı gün dərs var. Təsəvvür edin səhər dərsdə gün ortadadır. Axşam üstü imtahan. Saat 10-da dərs başlayır, 1-də qutarır. Bir də imtahan saat 5-də. 5-ə qədər nə edəcəyik? Yəni mən bilmirəm ki, saat 1-dən 5-ə qədər olan aralıqda biz nə edəcəyik? Dəhşətli külək var. 1-dən 5-ə 4 saata yemək idi sonra. Amma dərs olmasa da heç olmasa evdə oturub hazırlaşırıq. Deməli biz hal-hazırda nə edirik? Mən öz videolarıma davam edirəm. Salam verin dostlar. Dərsimiz qutardı, amma imtahanımız var. Saat neçədir? 1. Bir de dersimiz var. Böyle bir de kalır. Ay dedi de ya. Dedi beləsinə fırat. Ben sonra yatımdan sıkıldan kombinlerine. İmtihanı ile gelirim. İmtihan kombinleri videosunu çöz. Birden saat 5'e kadar bekarıq. 4 saat ortada fasilə var. İmtihan doyuruyor. İmtihan okumalı. Yemeği yemeli. İmtihan okumalı. Saklı yemeği ne yiyeceğim? Yemeği ne yiyeceğim? Kileşe. Ay yedi. Evet dostlar. Komentar yalanabilir. Don't forget subscription. Bu nedir? Tədbir. Nə tədbiri? Layihə. Nə layihə? Vallahi bir dəqiqə. Bir dəqiqə dayan. Bir yara gəlir. 4 saat doldurmaq var. Deməli uşaqlar qalxırıq imtahan. Afiyetlər. 30 bal yığacağıq. Mən bu 30 bal yığacağıq. Bu doluyor. Hayır, hayır. Vay, pilləkənləri qalxırıq. Hər gün kitab oxuyur. Hər gün qalır. Qalır. İmtahan nə qədər qalır? 25 dəqiqə. 25 dəqiqədən sonra imtahan başlayır. 1 saat olacaq. Gülür, yablar hamısı da gərginlikdən. İmtahandan çıxmışıq hal-hazırda. Vəziyyət necədir? Tələb olanda orta tələb olur. Hər tələb olanda dərd edirsən ki, 30 olacaq, olmayacaq. Orta tələb olacaq, 22 keçəcəm. Eynə, mən həmişə deyirəm ki, məsəl üçün mən deyəm, ayda bu yuxarı olsun, əlaçıya düşmək üçün bu olmalı, nəmin 91, bu var, kimsə deyir ki, 51 keçin bəs edir, nəminə, əkşə cəmi hesablayır, o minimalı hesablayırlar. Amma biz zülümlə ən mükəmməl nəticəni əldə eləmək üçün əlimizdən gələn edirik. Və daha çox həyəcan məsuliyyət yaşayırıq, vəziyyətim çox ağır idi, o qədər pis idi. Sünün sinibi də danışmaq olmaq demək istəmirəm, ha çox həyəcanlıyıq, belə hər dəqiqə gəlsin. Nə var həqiqətən doldu, dəhşət doldu da. Bu dərəcədə hiç çəkə bilmədim, yəni çəkmək istəyirdim çox şeylər, amma çəkə bilmədim. Səs dəyin ki, yaxşı gələr. Düşünün, səsim tutulub, yəni həyəcanlı. Çox həyəcanlı idi. O 4 saat, yəni bufetdə oxuduq. Hava qaraldı. Məncə yaxşı yazdıq, görək. Bir də növbəti imtahanımız 8 gün sonradır, ondan sonra hamısının arasında 1 gün, 3 gün fərq var. Çıxdıq imtahana, indi gedirik qutlamağa. Hələ düz balımızı bilmirik, yəni qutlamağa dəyər, yoxsa dəyməz onu bilmirik. Amma gedirik çips yeməyə, onsuz böyük qutlama deyil. Başta bugünkü vəziyyətə biraz dəyişsin. Fərəh necə çips istəyir? Sənə xəbərin var mı söhbətdən? Fərəh bir gün Fərəhlə oturmuşduq metroda. Bir uşaq qabağımızda balaca uşaq çips yeyirdi. Fərəhlə bir baxdı belə deyir. O sənə yeyirdi, nəfsini çəkdi. Uşaq da ləzzətlə yeyirdi. Uşaq yazan necə ləzzətlə yeyirdi. Marketdən çipsi alıb, restoranda oturub, başım xarab olub, fikir verməyin. Parkda oturub yeyirik. Gəl, bravo ya. Kaşan bunu eləmək. Buna nə deyirsiniz siz? Çips seçək. Hansıları sevmirəm onu deyirəm. Babu lobsterdə, krabda onları heç sevmirəm. Mən də heç sevmirəm. Yox, bu acıdır, o yox. Pendiri heç sevmirəm. Yəni, qutardılar, çəsə çəsəməkdən bitti. Baharatlı da bu. Ama başqa yolumuz yoxdur. Mən şəfələ yutmuşam. Sən nə aldıq? Çöplü sok aldıq. Çips aldı. Çipslərimizi yedik. Hərə fələt tortosunu tamamlayır. Tortos sevgisi ayrı doldu. Hamıza salam. Ben qarşınızdayam. Hara gedirəm? İmtihana. Çünki imtihanlar həftəsidir bilirsiniz. Bir dənə imtihan artıq vermişik, qalıb 4-dü. Bugün ikincisidir. Bugün də məndən biri olacaqsınız. İmtihana gedəndə necə stres keçiririk, nələr eləyirik, çıxandan sonra nələr olur. Uğur diləyin. Bu arada saçlarımı kəstirmişəm. Bilmirəm nədən necə hiss olunur. Bu niyə dedim? Bugün ağıllı olaraq dərsə getmədim. Ev yox, bir dənə qayıbdan heç olmaz, amma ondan sonra oturub evdə oxuyaram. Rahat şəkildə gedirsən. Mən istəyirəm biraz tez gedim ki, orada nəsə sualları müzakirə eləyək. Çatım orada davam eləyərik. Çatıram universitetə, hələ yarım saat var başlamağına, onun üçün təkrarlamağa vaxtımız olacaq. Metro boyu təkrarlamışam, yol boyu. İndi isə çəkirəm axı burada, şey, imtihan dairələ. İçimizdə 36 inşallah. Ayrı, nə yəni, toplayandı. 20-90, 20-90. 90! Buradan da çıxacaq, 90 bal alacaq. 30-30, 30 inşallah.
mesela yine heyecanlanır. Lise geri kaldım imtihan başlamam lazım. 28'deydim. 28'deki imtihan başlıyor. 28'deki imtihan başlıyor. Gergin bir heyecanlı. Çünkü bu imtihan diğer bir çift imtihan. Çünkü materyal öyle de yok. İmtihana çağında bu dedi heyecanlıyım. Heyecanlı sen? Evet, böyle de. Böyle heyecanlı sen. Ya 5'te ne kadar dedi? 5'te? 15. Neşe tekrarı. Neşe kulübürüm dedi. Bilenler yazsın. Son tekeler kaldım ve gerginlik. Şu anda gerginliği. Ne için gerginliği? Çünkü yani materyal birinci imtihanda kim konkret material değil. O çok gözünde konkret materyaller vardı. Ama burada... Son dergeler çok çıkarım. Uçlu karanlaş bir tane uçlu karanlaş yapalım. Yani niye bu kadar uçlu karanlaş götürmüşüm? Niye? Çünkü her an diğer bir uçlu tutarabilir. Son ne şeyde kaldı? 17'de kaldı. Ama 7. Oturmam ben nasıl yok. Bitti. Ben bir sağ bel dedim açmıyor. Ferah sordu ikisi dedim şu. Ben de kalbim. Ben bu da gittim tanıtım. Çünkü 5 dakika değil. 5 dakika değil. Şu birinci sağ bel dedim atayım. Anlıyorsun ama. Ben diye ziyette beğendim. Sıkmış ama hiçbir sağlığın. Sağ da yok. Bir sağ da yok. Özel neye gergin yaşarım? Zaman başladı danışmaya ayağa. Bakalım o zaman öte yanına kalmıyor. Bir yanına bak. Sonra danışmanı da yerim. Ferah yani gözlendiğinde ne kadar oldu? Ben bence sağlarım babatıydı. Yani 3 sene aynı şey yaptım. 3 sene aynı sağ çıkmıyorlar. Ne? Var tane eşit. Sol tapar. Ben bunu ne sevdiğim ben. Ben aslında bir şey istedim. Benim ayarlayışım. Benim özgürlüğüm. Bir sene de ünlü değişim yazmışım. Çünkü iyi yani bu birisine yazmadığım sağlı o birisinde köre tek yazmışım. Ben çok iyi yani. Direkt uşak değil. Allah ya. Hatırlayamıyorum. Hepsi bu üçü de ben birbirine benzeri cönlü zet kuşağı. Buradan görsen ben de bunu yazmışım şimdi benim. I forgot to mention in the beginning. Sorry, sorry I forgot. Geber veririz. Bu imtihanınız. Kesin bir imtihanınızda cips yemiş ki Feren isteğine göre. Feren bu imtihanın neyse. Kıyfın yandırır beni geri geri yoldan. Bir cümle var ki bakın geceler ne yaptın geceler ne de güzeldi. Aa gecesi ne yapılacak? Ne yapılacak? Mehmet bir şey yapılıyor kardeş. Tüm araba bir şey yok değil mi bu çay? Aa, bir pis düşün buradan yol çekeyim. Onlar da. Allah korusun. Pişka olmasa başka kopya ne bu var? Başka şeyi. Pişkadan almıyor. Pişkan yanmak çok zor. Biz başka şey alacağız değil mi? Ne aktarırız? İçecek. İçecek. Ellerim. Hani bu içeyim ben soğuk yoktum tanımışlar. Getireyim kopya almaya. Çamlar iyi mi değil? Zeytin. Ama... Bir yeni çok şirin geldi. Her şey hava soğuktu. Soğuk böyle. Ekranın yerinden nasıl da böyle basın ayağı yere değil. Böyle niye kopya içmişsin? Yeğen göz. Market her mahallede. Reklamla. Tamam. Mandalin narıncı yiyilir yoksa böyle yiyilir. Narıncı mandalin seçiyorsa böyle. Narıncı. Bir şey yok. Mandalin işin olur. Böyle mandalin turşu olur. Mandalin dediğin turşu olur. Ben turşu demiyorum bak ha. Sprite, Sprite ne al? Şirinleştirelim. Böyle böyle dedim karıştı. Karıştır da. Yakışır sen ya. Sonra değiller ki ben işliyorum. Boş boş dalaşırlar. Biraz sot kim tamam kardan tutar. Göğün yaşa alacak. Göz olma. Kızlar dalaşırlar. Sen de sen. Bir şey değil de yani bütün şehrin yarısı. Gelir eve. Eve gelirik. Problem var. Kafe mi içsin? Üçüncü imtihana gelirim hazırda ve yağış dökmeye başlıyor. Havada bir hava var. Dehşetti, kıştı. Yani hamı deyir ki bu kış havasıdır. Payızda böyle hava yoktu. Kışta giyindim, giyimler giymişim. İmtihan 2 saati başlayır. Bu imtihan hakkında garip bir şey diyeceğim. Diyeceğim en çetin imtihanı değil, siz bu hamısı da böyle deyir. Ama biz fikirleştik ki bu en asıl imtihanı olacak. Ama en çetin imtihandır, siz problemleri okuyuruk, anlamırıq. Bir var ki, məsəl üçün sadece çetin olur. Ama okuyursan, anlayırsan. Burada isə teoriler əzbərləmək lazımdır, nəzəriyyələr. Qəribə-qəribə grafiklər. Bilmirik başımıza nə gələcək, bilməmiş bugün çox çəkə biləcəm yoxsa yox, çünki çox həyəcanlıyam. İki imtihanda olmuşam, heç birində bu qədər həyəcanlı deyildim. Maksimum dərəcə çalışacağım ki, siz də olasınız yanımda. Dəstəkləyin, abunə olun. Çox xahiş edirəm kanalıma, abunə olun, videonu bəyənin. Artıq sayımız artır, hamınızı çox sevirəm, çox-çox təşəkkürlər.
Şiddetli bir yağış yağır. Sizi de təbrik edirəm mənim. Bugün ayın 17-dir. 17 noyabr tarixinin havasını xatırlayın. 4 saat yuxu yatmışam. Ey gözlərimin altında hiss olunur. 2-nin yarısı yatıb 6-nin yarısı durmuşam. Onu da yatmaq demək olmaz. Yuxuda da bir mövzuları görmüşəm. Qrafikləri belə əzbərləmişəm. İmtihan da vardı. Həmişə əvvəllərə çəkildim. Oradan bəlli idi ki, mən... Gör vəziyyət nə idi ki, mən əvvəlini çəkə bilmədim. Onlar hiss olunmalı idi ki, biz bu imtihana girişi çəkə bilmədik. Onlar hiss olunmalı idi. O hələ də baxır, o hələ də burada cavablara baxır. Bu dəfə 90 alır da deyəmirəm. Bu dəfə 90 alacaq yenə. Niyə demədin? 90 çünki deyil də. Bu dəfə yadımdan çıxdı demədin əvvəldən ki, 90 alacaq. İndi deyirəm, 90 alacaq. İnşallah. Gəlin, dərmə atın, var yenə yanına zəhmət. Vəziyyət... Belə işləməzdi çıxarəsində. Sonda biz gedirdik, çipsi qonaqlığı edirdik. Bir dəfə obisinə nədir? Kofi. Kofi fərə nəyisi?